Məlumat verildi ki, 2007-ci il noyabrın 17-sində prezident İlham Əliyev Bakıda Dövlət Bayrağı Meydanının yaradılması barədə sərəncam imzalayıb. Elə həmin il dekabr ayının 30-sunda paytaxtın mülki qəsəbəsində Dövlət Bayrağı Meydanının təməli qoyulub. Ötən il sentyabrın 1-də isə prezident İlham Əliyevin iştirakı ilə meydanın təntənəli açılış mərasimi olub. Meydan üç üst seçilən yer dövlət bayrağının paytaxtın müxtəlif nöqtələrindən görünməsinə imkan yaradır. Meydanın ümumi ərazisi 60, yuxarı hissəsinin sahəsi isə 3 hektardır. İnşa olunan dayaqın hündürlüyü 162, bünevrəsinin diametri 3,2, bünevrənin üst hissəsinin diametri 1,9 metrdir. Quruğunun ümumi çəkisi 220 tondur. Bayrağın eni 35 metr, uzunluğu 70 metr, ümumi sahəsi 2450 kvadrat metr, çəkisi isə təqribən 350 kq-dır. Bildirildi ki, Guinness Dünya Rekordları təşkilatı 2010-cu il mayın 29-da Azərbaycan dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Meydanda qurulan Azərbaycanın gerbi, dövlət himninin mətni və ölkəmizin xəritəsi qızıl suya salınmış bünzdən hazırlanmış Qonaqlar Dövlət Bayrağı Muzeyi ilə yaxından tanış oldu. Qeyd olundu ki, hər il Noyabrın 9-u respublikamızda Dövlət Bayrağı günü kimi qeyd olunur. Ötən il Dövlət Bayrağı günündə isə Prezident İlham Əliyevin iştiraki ilə Dövlət Bayrağı Muzeyinin açılışı olub. Muzeydə müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olan dövlətlərin, xanlıqların, o cümlədən İrəvan xanlığının bərpa olunmuş bayraqları, həmçinin 17-18-ci əsrlərə aid bayraqların uc elementləri, gerblər nümayiş olunur. Burada həmçinin Azərbaycanın müxtəlif illərdə qəbul olan konstitusiyaları, poçt markaları, pul nişanlarının nümunələri, ordəv və medallar da var. Dünyada bu cür adımız olan bir olan Dövlət Bayrağı Muzeyində həmçinin Guinness Dünya Rekordları təşkilatının Azərbaycan Dövlət Bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edən sertifikatı nümayiş olunur. Sonra qonaqlara Dövlət Bayrağı meydanı ətrafında aparılan abadlıq quruculuğu işləri barədə məlumat verilir.